Salam, hər vaxtınız xeyir olsun, əziz dostlar, əziz kanal izləyicilərimiz. Bu gün Biləcərdə 91 marşrutundan 150 metr məsafədə, 92-170 marşrutundan 200-250 metr məsafədə gözəl, şəxsi tikilmiş 3 otaqlı həyət evimiz satışa çıxıb. Əziz dostlar, evimiz yaşayışlı evdir. Geniş həyəti var. Göstərirəm sizə, zəhmət olmasa sonacan baxaq, qiymətini sonda deyəcəm. Belə bir qaraj hissəsi var evin. Evin zirzəmisinə bütün otaqlara keçid var. Həyəti də çox geniş həyətdir. Səliqəli bir evdir. Belə bir sanitar qovşağımız var. Keçək sizi evin içərisi ilə tanış eləyim. Sakit məhlədədir ev. Evimizə gəldikdə belə bir dəhliz sistemidir. Dəhliz sistemindən sağda bizi mətbəx qarşılayır. Pəncərəsi öz həyətinə baxır mətbəxin. Keçək sizi qonaq otağı ilə tanış eləyim. Belə bir qonaq otağıdır. Geniş qonaq otağı. Və yataq otaqları ilə tanış olaq. Burada belə bir yataq otağımız var. Heç bir yataq otağının pəncərəsini maneəyə almır. Burada da belə bir yataq otağıdır. Və hamam sanuzel. Belə bir hamam sanuzelimiz var. Səliqəli. Əziz dostlar, evimizin start qiyməti 110 min manatdır. Real alıcılara EVS tərəfindən endirim olacaq. Sizin də satışda əmlakınız varsa bizə müraciət edə bilərsiniz. Çox sağ olun, minnətdarım.